Hər vaxtınız xeyirli olsun, hörmətli kanal izləyiciləri. Masazırda Qoşadaşda tikili 3 otaqlı həyət evi satışdadır. Bu evin üst görünüşüdür. Onu qeyd edim ki, ev 1,5 sotda tikilibdir. Bax, burada 2 ev yanaşıdır. Yəni, bax, bir bu ev, bir də bax bu evdir ki, yəni hər biri 1,5 sotda, yəni sot yarım torpaq sahəsində tikilibdir. Fundament karkaz betonludur. Dörd bir tərəfi Qoşadaşla tikilib və beton kəmər də gedibdir. Ev kürsülüdür, göründüyü kimi hündür kürsülüdür, 7-8 daş kürsüdədir və geniş bir zirzəmsi var. Kombi sistem hər bir otağa çəkilib, burada kombi aparat üçün də yeri hazırdır və həyətinə su xətti də qoyulub, trap xətti qoyulubdur. Burada geniş bir zirzəmsi, baxın bir zirzəmsini də göstərim sizə, bu otaqların da altına hər biri tərəfə keçməyə yəni yer qoyulubdur. Onu qeyd edim ki, bir daha qeyd edim, ev dörd bir tərəfi qoşa daşla tikilibdir. Həyətinə 5 ton döşənibdir. Geniş işıqlı otaqları var. Otaqların hər birinə gün işığı düşür. Həyətinə 2-3 maşın rahatlıqla yerləşir. Və pilləkənlərdən də göründüyü kimi obrisovka daş düzülübdür. Və evə daxil olduqda belə bir geniş dəhlizi. Göründüyü kimi ev tam təmirli vəziyyətdədir. Divar kağızları da çox gözəl zövqlə vurulub. Döşəməsi laminat döşənibdə vurulubdur. Təmiz taxta qapılar qoyulub. Burada sağ tərəfdə bax, belə bir geniş zal otağı yerləşir ki, çox gözəl səliqəli təmir işləri gedib. Həqiqətən də ustalar da çox səliqəli bir iş görüblər. Onu qeyd edim ki, karniz altı üçün də yer saxlanılıb, pəncərlərin üstündə kondisioner üçün işıq xətti çəkilib, kombistin hər bir otağa çəkilibdir. Belə bir zal otağı. Və 2 yataq otağı, 1 yataq otağı. Bax, belə bir geniş yataq otağı var. Bax, bu arxada isə evin bax, bu hissəsinə göründüyü kimi hasar çəkilibdir. Yəni, bu yer də bu evə aiddir. Hasara qədər olan hissə evə aiddir. Yəni, ara məsafə buraxılıbdır. Bura isə ikinci bir yataq otağı. Və bu otağın da pəncərəsi evin öz həyətinə baxır. Yəni. Bax, bu qarşıda görsənilən bu evdəki eyni ilə 3 otaqlı evdə o da, yəni eyni layihədə olduğu üçün evlərdən birini çəkib sizə göstərirəm. Bura isə mətbəxi. Belə bir genişlikdə mətbəxi var. Mebel üçün də yeri yığılıb, hazır vəziyyətdədir. Qaz suşi xətlərinin hər biri çəkilibdir. Bura isə hamam otağı, metal kafelli, asma tavan, bax göründüyü kimi, bax tam təmirli və çox gözəl səliqəli bir iş görülüb. Sənəd qaydasındadır, çıxarış mülkiyyətdir. Notarial kontorda alqı satqıya gediləcəkdir. Bu evin başlanğıc qiyməti 52 min manat deyilir. 52 min manat və real alıcıya endirim olacaqdır. Bu evlər haqqında əlavə məlumat almaq istəyənlər aşağıda və ekranda göstərilən nömrə ilə əlaqə saxlayıb daha ətraflı məlumat əldə edə bilərlər. Hər kim ararsa Allah xeyrini versin.